Hazırda Azərbaycan-Ermənistan sərhəddində gərginlik davam edir. Modernaz Rusiya Kievlərinə istinadən xəbər verir ki, bu dəfə Laçın rayonu ilə Ermənistanın Gorus rayonunun sərhəddində Laçın dəhlizinə yaxın ərazidə iki tərəf arasında atışma qeydə alınıb. Hadisə sülhməramlı qüvvələrin Laçın dəhlizində qurduğu posta yaxın ərazidə baş verib. Rusiya Kievlərinin yaydığı məlumata görə atışma zamanı azı bir erməni hərbiçi yaralanıb. Lakin Rusiya sülhməramlıları Azərbaycan və Ermənistan tərəfi arasındakı atışmaya müdaxilə etməyib. Qeyd edək ki, hələlik hadisə barədə rəsmi məlumat verilməyib. Allah Erməniyə lənət eləsin.